Türkiyə çarələrin heç birinin qan damar sistemimizə faydası yoxdur. Bu sözləri Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu deyib. Sizin qan sisteminizə infeksiyadan başqa bir faydası yoxdur. Tam tərsinə infeksiya zərərlidir. Özəlliklə bu hicama ondan sonra zəlilər qəti şəkildə eləməsinlər. Qaynadılmış o dediyiniz salatlardır, nəm, kələmlərdir, yumurtalardır, ay Allah. Onların heç birisi faydası yoxdur. Tam tərsinə aldatmacadır. Mən bunu birincisində başa düşürəm. Və bunun hamısını öz sağlamlığını ucuz bilən insanlar edir. Mənim bildiyim, mənim ətrafımda olan gəlirindən asılı olmayan bir insan, zihni olan bir insan bir şəkildə onu yoxlayacaq. Bəli, mevsimlə dəyişən ağrılar daha çox revmatizmal bir ağrılardır. Axşama doğru gizildəmələr həm cavan yaşda daha çox yorulma ilə bağlıdır. 90%, amma siz ömür boyu cavan qalmayacaqsınız. Sizin illər keçdikcə xəstəlikləriniz ortaya gəlir. Bu sadəcə yorğunluq deyib, sonra xəstəliyin axırıncı mərhələsində getməyin həkimə. Ayaqda ağrılar yorğunluqdan başlayır. Müəyyən yaşa gəldikdən sonra mütləq ayaqları yoxlatdırmaq vacibdir. Xüsusən də uzi müayinəsindən keçmək. Çünki həyatımızın ən böyük hissəsini ayaq üstə keçiririk, deyə cərrah fikrini tamamlayıb.